Salam, hər birinizi xoş gördük. Əziz həmkarlarım, eyni zamanda qarşıdakı imtahana hazırlaşan abituriyentlər. Bu günlərim sizin üçün qısa bir videoda sahil zonası haqqında danışacağıq. Yəni, sahil zonası harada yerləşir, özünə məxsus xüsusiyyətləri nədir? Bu qısa bir videoda bu haqda bütün tam şəkildə məlumat veriləcək. Sahil zonası harada yerləşir? Sahil zonası Afrikanın Böyük Səhradan cənubda yerləşən səhra ilə savanna zonaları arasında keçid ərazidədir. Yəni, ümumi şəkildə sahil zonası səhra ilə savannanın vəhdətində və yaxud başqa adla desək, səhra ilə savannanın mübarizə ərazisində yerləşir. Ümumi şəkildə bu təsvirə baxdıqda gördüyünüz bu təsvir bizim üçün səhra ilə savannanın deməli mübarizəsi zonasını, eləcə də sahilin yayıldığı ərazini bizim üçün ifadə etmiş olur. Gördüyünüz kimi 5500 kilometr məsafədə Aralıq dənizindən İran körfəzinə qədər, eyni zamanda 400 kilometrlik bir enə malikdir ki, sahil zonası Afrikada olduqca böyük bir yeri tutmaqdadır. İndi növbəti biz davam edəcəyik iqliminin özünə məxsus xüsusiyyətləri barəsində. Deməli, sahil zonasının iqliminin özünə məxsus xüsusiyyətləri nələrdir? Mövsümi rütubətlənmə səciyyəvidir. Daha sonra qeyd edəcək ki, yağıntılar əsasən müəyyən fəsillərdə düşür. Bəzən yağışlı mövsümdə də yağış yağmır. Bu hal quraqlıq adlanır. Ümumi şəkildə gəlin biz baxaq görək, burada nələri qeyd etməliyik. Yəni, mövsümi rütubətlənmə səciyyəvidir deyəndə, ilk öncə burada biz iqlimə diqqət eləməliyik ki, sahil zonasının hakim olduğu ərazilərdə subekvatorial iqlim hakimdir ki, subekvatorial iqlimdə də yağıntılar müəyyən fəsildə düşəndə dedikdə, Afrikanın bu hissəsində şimal subekvatorial iqlim hakimdir və bu hissə üçün yağıntının çox yağdığı fəsillər iyun, eyni zamanda qeyd edəcək ki, avqust aylarıdır ki, avqust ayları. Bu aylarda yağıntı daha çox düşür və yağıntılı mövsüm dedikdə iyul, avqust ayları nəzərdə tutulur. Bəzən yağışlı mövsümdə, qeyd edəcək ki, bəzən yağışlı mövsümdə də yağış yağmır, bu hal quraqlıq adlanır. Ümumi şəkildə, yəni bəzən yağışlı mövsümdə quraqlıq adlanması, quraqlıq haqqında da indi növbəti hissədə davam edəcəyik. Quraqlığın sahilə necə təsir göstərir? İndi bu haqqda məlumat verək. Kənd təsərrüfatında məhsul əldə olunması çətinləşir, bitkilər tarlada quruyur. Yəni quraqlıq mövsümü üçün bu səciyyəvidir. Əsasən bu proses deməli bizim üçün dekabr, yanvar, fevral aylarında müşahidə olunmalı olsa da, dediyimiz kimi bəzi hallarda yay aylarında da, iyul, avqust aylarında da yağıntı yağmır. Bu zaman kənd təsərrüfatı məhsullarının əldə olunması çətinləşir, bitkilər tarlada quruyur, heyvanlar su və yem çatışmazlığından tələf olurlar, əhali ərzaq və su qıtlığı ilə üzləşir. Ümumi şəkildə quraqlığın Afrikanın ümumiyyətlə bu hissəsi üçün, sahil zonası üçün, ümumi Afrika üçün yaratdığı problemlər bu qədər. Səhralaşmaya nələr səbəb olur? Yəni bildiyiniz kimi sahil zonasının başlıca yaratdığı təbii ekoloji problem olaraq biz səhralaşmanı göstərə bilərik. Səhralaşma heyvanların çox otarılması səbəb olur. Bildiyimiz kimi Respublikamızın ərazisində də heyvanların otlaqlarda həddən artıq otarılması yarım səhranın yaranmasına səbəb olur. Eyni növ bitkilərin təkrar əkilməsi monokultura, gördüyünüz kimi monokultura kimi qeyd etmişik bunu. Yəni eyni növ bitkinin təkrar əkilməsi bu o deməkdir ki, bizim müəyyən bir təsərrüfat sahəsi, yəni ərazimiz var. Bu ərazidə hər il eyni bitkini əkirik və bu eyni bitkinin əkilməsi deməli monokultura adlanır ki, tək təsərrüfatlılıqdır və bu təsərrüfat zamanı torpaqların səhralaşması ölkəmiz ərazisində dediyim kimi yarım səhra ərazilərinə çevrilməsi daha çox müşahidə olunur. Torpaq gücdən salınması, dediyimiz kimi bu monokultura təsərrüfatının aparılması öz növbəsində torpağın gücdən salınmasına gətirib çıxarır. Daha sonra biz qeyd edəcəyik ki, bu ərazidə yanacaq üçün kolluq və ağacların kəsilməsi. Ümumi şəkildə gəlin bu hissəyə diqqət eləyək. Məsələn, bizdə sual oyana bilər ki, gördüyümüz bu hissələrdə, qeyd edəcəyimiz bu hissələrdə görəcəyik ki, subekvatorial iqlimdir. Əsasən iki fəsil var, yay fəsli, bir də nisbətən quraq fəsli, qış fəsli adlanır. Amma hər ikisində temperatur 20-25 Selsi arasında dəyişir. Bəs biz niyə yanacaq üçün kolluq və ağacların kəsilməsindən
istifadə edək həmin ərazidə. Birinci səbəb ondan ibarətdir ki, bu ərazilər Afrikanın nisbətən kasıb ölkələridir. Kasıb ölkələri üçün aşağı iqtisadiyyata malik olan ölkələri yerləşir sahə zonasında. Birazdan bunları göstərəcəyik. Daha sonra deyəcək ki, burada əsas bu ölkələr nə edirlər? Bu deməli kolluq və ağacların kəsilməsindən gündəlik tələbat üçün istifadə edirlər. Gəlin burada qeyd edək. Gündəlik tələbat. Tələbat. Gündəlik tələbat üçün istifadə edirlər. Yəni nə üçün? Yemək bişirmək üçün istifadə edirlər. Daha çox yemək bişirmək. Yemək bişirmək üçün bişirmək. Qeyd edək. Yemək bişirmək üçün buradakı deməli ağac və kol bitkilərini nə edirlər? Kəsərək yandırırlar ki, bu ərazilərdə deməli bu da daha çox gündəlik tələbat üçün istifadə olunur. Dediyim kimi yemək bişirmək üçün istifadə olunur. Daha sonra biz qeyd edəcəyik ki, qeyd olunan bütün faktorlar səhralaşma prosesini sürətləndirir. Hansı prosesi sürətləndirir? Qeyd edəcəyik ki, səhralaşma prosesini sürətləndirir. Ətraf mühitə insan həyatına mənfi təsir göstərir. Yəni, bu dediyim kimi səhralaşma prosesi təbii ekoloji prosesdir. Yəni, təbii ekoloji proses yox, problem yazaq. Problemdir. Problemdir. Aha. Bunu da qeyd etmiş olduq. Ümumi şəkildə. Problemdir. Təbii ekoloji problemdir. Aha. İndi biz davam edək. Növbəti deməli şəkildə, növbəti formada davam edəcəyik biz mətnimizə. Görək başqa sahə zonası haqqında nələri qeyd etməliyik. Ümumi şəkildə gəlin biz baxaq sahə zonasına. Birinci təsvirə təkrar şəkildə baxmalı olacağıq ki, görək birinci təsvirdə bizim üçün nələr verilmişdi. Deməli, birinci təsvirdə olduğu kimi biz qeyd etdik ki, sahil zonası Atlantik okeanı sahillərindən gördüyümüz bu qırmızı dəniz sahillərinə qədər böyük bir ərazini qərbdən şərqə və şərqdən qərbə doğru əhatə eləməkdədir. Gördüyümüz kimi biz burada qeyd etdik ki, sahil zonası qərbdən şərqə doğru 5500 kilometr məsafədə, şimaldan cənuba doğru isə 400 kilometr məsafədə uzanmaqdadır. Bu da sahil zonasının olduqca böyük bir məsafədə Atlantik okeanı sahillərindən, Seneqal sahillərindən başlamış, burada Kiçik Afrika ölkəsi Eritreya sahillərinə qədər olduqca böyük bir ərazi əhatə etdiyini söyləməyə bizə imkan verir. Gəlin indi biz birlikdə baxaq görək ki, sahil zonası yayılan ölkələrimiz hansılardır? Sahil zonalarının yayıldığı ölkələrə diqqət etsək, biz burada daha çox bunu bilmək bizim deməli MİQ imtahanına hazırlaşan həmkarlarım üçün olduqca məqsədə uyğundur. Gəlin burada qeyd edək biz. Deməli, Seneqalın, gördüyünüz kimi Seneqalın şimal hissəsi, Mavritaniyanın cənubu, mərkəzi hissələrinə doğru, daha sonra Malinin mərkəzi, Burkina Fasonun cənubu, Mali ilə Burkina Fasonun sərhəd zonası da qeyd edə bilərik. Daha sonra Əlcəzairin gördüyünüz bu cənub hissəsi, gördüyünüz bu sərhəddən Niger, Əlcəzair, Mali sərhəddində də sahil zonasına rast gəlirik. Daha sonra biz sahil zonasına bu hissədə də rast gəldiyimizi söyləməliyik ki, burada bizim üçün Çad, Nigeriya, Kamerun və Nigerin deməli sərhəd zonasını təşkil etdiyi ərazilərdə böyük hissədə Niger və Çadda mərkəzi hissələrində bizim sahil zonası geniş yayılmışdır. Daha sonra Sudan və Sudanla Cənubi Sudanın sərhəddə olan ərazidə sahil zonası yaranıb. Ən şərqdə yerləşən hissədə isə biz Eritreyanı, Kiçik Afrika ölkəsi Eritreyanı qeyd edəcəyik ki, Qırmızı dəniz sahilində yerləşən bu ölkədə deməli sahil zonası yayılmışdır. Eləcə də şimal hissədə yerləşən Əlcəzairin cənubunda qeyd etdik. Ümumi şəkildə biz şimala baxanda görürük ki, biz cənub hissədə daha çox sahil zonasının genişlənməsini müşahidə edirik. Yəni sahilin hal-hazırda cənuba doğru, yəni gördüyünüz bu səhra zonasından deməli səhra zonasından savannalara doğru, səhradan qeyd edəcəyik ki, savannaya doğru genişlənməsi müşahidə edilməkdədir. Bu genişlənmə də özünü harada göstərir? Burkina Faso, Nigeriya, daha sonra qeyd edəcəyik ki, biz burada deməli Burkina Faso, Nigeriya,
Eyni zamanda Cənubi Sudan əraziləri, Kamerun ərazilərini belə qeyd edirik ki, bu ərazilərə doğru sahil zonası genişlənməkdədir. Ümumi sahil zonası haqqında bildirəcəyimiz məlumatlar bu qədər. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Qarşıdakı imtahanlarda uğurlar arzulayıram.